Üç növü var. Gerginlik tipli sidik kaçırması, urgen tipli sidik kaçırması ve mix tipli sidik kaçırma. Bugünkü pasiyentimiz gerginlik tipli sidik kaçırmadan əziyyət çəkir. Yəni stres inkontinensdən əziyyət çəkir. Pasiyentimiz askranda, öskürəndə, aktiv hərəkət eləyəndə sidik kaçırdır. Bəli, bugün pasiyentimizin bu problemini çözebilmek için elimde gördüğünüz bu toru sidik kanalının aşağısına yerləşdirəcəyik. Transobturator teyp əməliyyatı deyirik, bura tot əməliyyatı. Bununla beraber həmçinin pasiyentimizin uşaqlıq yolunun apikal sallanması var, ön divarda, arxa divarda sallanması var. Onları da toparlayacaq və sonda da pasiyentimizə bir gözəl estetik ginekoloji əməliyyatlardan olan labioplastika minor, hudoplastika və aralığın bərpası əməliyyatlarını birgə icra edəcəyik. Bu arada əməliyyatımız spiral anestezi altında icra olunur. Tam ağrısızdır. Necəsiz? Yaxşısınız, səsin gəlsin. Pasiyentimiz də yaxşıdır, hər şey qaydasındadır. Əməliyyatımız hardasa bir saata qədər çəkən bir əməliyyat olacaq. İnşallah hər şey gözəl olacaq. Bizə uğurlar.